Zeytun bağları yağı, təbiətimizin sovqatı. Böyrək daşları. Böyrək daşları bizim ölkəmizdə də kifayət qədər yayılmış xəstəliklər qrupuna aiddir. Oksalat, urat, fosfat, miks daşları deyə bilərəm, sistin daşları deyə bilərəm. Biz əriyə biləcək daşlardan başlayaq, əsas urat daşlarının üzərində dayanaq. Bir də urat daşları daha çox çəkilmiş ət qidaları istifadə edənlər, sidik turşusu yüksək olan qidalardan istifadə olunan zaman, elə bunu da qeyd edim ki, turşuluğu yüksək olan mühitdə urat daşları yarana bilir, daha çox yaranır. Bu zaman biz mühiti qələvləşdirməliyik. Mühiti qələvləşdirəcək bitkilər də var, mühiti turşulaşdıracaq da var. Məsələn, fosfat daşlarında qələvi mühit də əmələ gəlir. Bu zaman nə etməliyik? Mühiti turşulaşdırmalıyıq ki, qələvi də əmələ gəlməz. Və bu zamanda demineralizasiya prosesi aparılır. Demineralizasiya nə deməkdir? Yavaş-yavaş daş necə ki yavaş-yavaş əmələ gəlir, yavaş-yavaş da əriyə bilsin. Bu zaman kompüter tomografiyada da baxırıq ki, daşın sıxlığı nədir? Və sıxlığı daha azdırsa, HU olaraq görə bilərsiniz bəzi tomografiya cavablarınızda. O, 1000-dən aşağı olsa çox yaxşı olar ki, əritmə şansımız daha yüksək olsun. Daha çox 1,5 cm-nin altında olanları, aşağısında olanlara əritmə şansımız yüksək olur. Amma praktikamızda daha yüksəklər də olub, daha az sayda olduğuna görə onların üzərində dayanmırıq. Oksalat daşları da məşhurdur, amma oksalat daşları həm turşda, həm qələvədə əmələ gəlir. Ona görə biraz sıxıntı yaşayırıq ki, ərimə prosesimiz daha yüksək uzun müddət vaxtımızı alır. Həmçinin qidalanmada da tutmaq olmur ki, turşuluğu nə qədər artırıb, qələvini nə qədər artıra bilərsən. Bəzən, məsələn, itburnu kimi meyvələrdən kifayət qədər istifadə olunanda belə oksalat daşı yarana bilir. Hətta oksalat pəhrizlərində biz onu tövsiyə etmirik. Yəni, hər daşınız varsa, mən oksalat istifadə edeyim. Kifayət qədər bitkilər tanıyırsınız. Daş qapan tanıyırsınız, boya qotu tanıyırsınız, polpala və ya xovlu erva adında bitkin tanıyırsınız, ay qulağı tanıyırsınız. Ay qulağı deyim, sidik qovucudur. Boya qotu çox uzun müddət istifadə edəndə mədə xorasını artıra bilər. Hətta onu istifadə edəndə dişinizin rəngi dəyişər. Ad üstündə boya qotu. Çünki boyaqçılıqda da istifadə olunacaq, xalçaçılıqda da istifadə olunacaq bir bitki olub. Amma onun daşı əritmə qabiliyyəti var. Xüsusilə də oksalat daşlarında daha effektiv ola bilir. Necə ki, biz fosfat daşlarında, məsələn, süd məhsullarından tövsiyə etmirik, xüsusilə südün özünü qeyd edə bilərəm. Amma turşuluğu biraz artıra bilərik. Bu zaman cəfəri limonu istifadə eləmək olar. Amma cəfəri limonu hər daşda istifadə etmək olmaz. Fikir versəz, 98% adamda kiməsə effekt verə bilərsə, amma bir çoxunda da effekt verməyə bilər. Deyir ki, məsələn, mən cəfəri limonu istifadə elədim, daşım bəzən də böyüyə bildi. Çünki limon özü də turş mühit yarada bilir və turş mühitdə yaranacaq, arta biləcək daşlar böyüyə bilər. Ona görə daşlar mövzusunda çoxlu su içməyi unutmayın. Suyun minerallığı qalmaq şərti ilə, canlılığı qalmaq şərti ilə, yoxsa 3-4 dəfə qaynadılmış su istifadə etməyin də bir mənası yoxdur. Bizim filtrasiya prosesimizə də təsir göstərməlidir. Və böyrək daşlarında da seçici olmaq lazımdır. Hər böyrək daşı üçün çox ciddi sidik qovucular istifadə eləməyin. Böyrək daşı olanlar utindi kimi bitkilər istifadə etməsinlər. Ümumiyyətlə, böyrəyə təsir göstərəcək yan təsirlər olacaq bitkilərdən istifadə etməsinlər. Bəzi yerlərdə yanlış məlumatlar var təbii ki. Amma bizim əsas məqsədimiz tədqiq olunmuş, tədqiqatı aparılmış və hal-hazırda tədqiqatı aparılacaq bitkilərdən danışırıq. Çünki bəzi bitkilər sidik qovucudur, bəzi bitkilər kalium tuta bilir. Bu farmakologiya da belədir. Bəzi dərmanlar sidik qovucudur, bəzilər kalium tutub qovucudurlar. Bəziləri daş əridici təsir göstərirlər, bəziləri də daş yaradırlar. Bu bitkilərdə də eyni bir proses yaradır. Və həmçinin, məsələn, yaşıl çayın özünü belə uzun müddət istifadə etməyi tövsiyə etmirik. Bu sidik qovucudur, mən geniş istifadə edeyim, sidik ana axarımda daş var. O sizin üçün daha böyük problem yarada bilər. Ölçü önəmlidir. Daha böyük pristuplar tutub hidronefrozlar verə bilər, böyrək üçün sıxıntı yaşaya bilər. Amma bitkiləri tanımanız yaxşıdır. Təbii ki, böyrək ləyəndə olduğu zaman qeyd olunacaq o boya qotu, polpala və daşqapan kimi bitkilərdən istifadə edə bilərsiniz. Və əgər zədələnib daş töküldükdən sonra, xırda hissələrə bölünüb düşdükdən sonra, sidik axarlarını, sidik hissəsini zədəldikdən sonra ikincili infeksiya qoşulmasın deyə gülünbahar çiçəyindən də antiseptik kimi dəmləmə şəklində istifadə etmək olar. Hər fərdi orqanizm fərdidir, hər bitkinin orqanizmə fərdi həssaslığı var, onu unutmayın və bədənin çəkisinə uyğun olacaq dərəcədə istifadə etmək lazımdır və yaxşı olar ki, təbiətimizdən faydalanıb orqanizmimizi
qoruya bilək. Ən yaxşısı da profilaktikadır. Artıq böyrək daşları böyüdükdən sonra məcbur əməliyyatlara düşməyən insanlar var ki, ildə hətta 2 ildən bir əməliyyatlara düşür. Və hər böyrək əməliyyatından sonra da böyrəyin quruluş vahidi niyə zədələnsin ki? Amma məcbur olduqda təbii ki, olunur. Amma yaxşı olar ki, qoruyub da onun əmələ gəlməsinin qarşısını alaq. İrsi faktorda rol oynayır, qidalanma faktorda rol oynayır. Ona görə bunların ikisində diqqətdə saxlamaq lazımdır.